Pakistanda səfərdə olan Milli Məclisin sədri Sahibə Qafarova İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının İslamabadda keçirilən 2-ci ümumi konfransında çıxış edib. Bildirib ki, 2 gün ərzində ticarət və qarşılıqlı əlaqələr, turizm sahəsində əməkdaşlıq, yoxsulluğun azaldılması, iqlim dəyişiklikləri, pandemiyaya qarşı mübarizədə birgə səylərin gücləndirilməsi və digər mövzularda müzakirələr aparılıb. Tədbirdə 2-ci ümumi konfransın yekunları barədə İslamabad bəyanatması imzalanıb. Səfər çərçivəsində spiker Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopla görüşüb. Görüşdə beynəlxalq təşkilatlarda səmərəli əməkdaşlıq, siyasi, iqtisadi, mədəni, humanitar sahələrdə münasibətlərin dərinləşməsi Parlamentlər arası əlaqələrin gələcək inkişaf istiqamətləri barədə fikir mübadiləsi aparılıb. Sahibə Qafarova Özbəkistan Ali Məclisinin qanunvericilik palatasının və Əfqanıstan Milli Assambleyasının Xalq Palatasının sədrləri ilə də görüşüb.